20 Mart 2008-ci il. Bu da Novruz bayramı. Hər üçümüz rayonumuza getməməyi razılaşdırmışıq. Qrup uşaqları ilə pul yığıb kafı bağlatdırırıq sabah məclis keçirəsiyik. Yerimə Sevda pul qoyub, görək imkan eləyib borcunu necə qaytaracaq. Səməni göyətmişik, xonça düzətmişik. Üçümüzü də evlərimizdən sovqat gəlib. Anam gir bir ovuc qabıqlı qoz fındıq, 6 şor qoğal, 6 şəkər bura göndəriblər. Şəkər buraların üstündə də adlar yazılıb. Binnər, Dilbər, bacılarımın adları, Tükəz, Zibeydə, bir də mənimlə Talıbın adı. Ata anamın adları yazılan şəkər buraları dərhal özüm yedim. Bacılarımın adları yazılanı arzuyla Sevdaya verdim. Özümünkünü yanaya. Qaldı bir şəkər bura Talıbın ki, onu nə yiyə, nə də qızlara verə bildim. Şorqoğalları da bölüşüb yedik. Yanaya dedim, bunu bayram axşamı yiyib yatarsan, yuxunda sevdiyin sənə su versə, demək həyat yoldaşın olacaq. Yana da öz inancılarından danışdı. Sən demə onlarda Karlov adında bir körpü var. Aparıb adının baş hərfi yazılmış qıfılı o körpüyə bağlayırsan, ürəyində nə arzu tutmuşsansa hamısını həyata keçir. Yana Karlov körpüsü haqqında nələr danışdı. Lap üç qız ağzımızı açıb heyrətlə onu dinlədik. Hər şey o yana, deyir 4. Karl 14. əsrdə Bohemiya kralı olub. Onun tərəfindən körpünün ilk daşı 1357-ci ilin 9-cu ayında, yəni sentyabrın 7-sində 531-də qoyulub. Rəqəmləri yanaşı düzəndə bir görün nə alınır? 135, 79, 7531. Yəni, tək rəqəmlərdən 1-dən 9-a sıralayıb, yüksəlib yenidən 1-ə düşür. Yana da Karel adlı bir oğlanı sevir. Ən böyük arzusu qovuşmaqlarıdır. Ani olaraq istədim ki, mən də o körpüyə gedim. Bir qıfıl bağlayım ora. Arzularımı söyləyib onlara qovuşum. İndi həyatım elə qarışıq, elə alt üstdür ki, magnetofon oxumaqdadır. Serta Berenerdir. Beni kaybet, söyləyir. Sevda düyü artlayır. Arzu buzu əriməmiş əti doğramağa çalışır. Bayram aşı pişirəsiyik. Mən də şabalı təmizləməliyəm, amma hələ gündəliyimi yazıram. Bayaqdan yatağa uzanıb gözlərimi tavana dikmişəm. Həmişə tavandakı ləkəni xəritəyə bənzədirdim, amma indi bəlkə də fikirli və qəmgin olmağımdan idi ki, oradakı ləkə daha çox uçuruma bənzəyirdi. Bizdə kənddə bir 40 qız təpəsi var, onun qarşısındakı uçuruma. Etibarla münasibətlərimizi düşünürdüm, bütün varlığımla bağlı olduğum etibar. Sevgim gözlərimi kör, qulaqlarımı kar edib. İndi nə dərs oxuya, nə qızlara qoşulub şənlənə, nə evimiz, kəndimiz üçün darıxa bilirəm. Gecəm də etibardır, gündüzündə. Sonuncu dəfə ötən cümə görüşmüşük, martın 17-sində. Kəş ki, heç görüşməzdik həmin gün. Kəş ki, ağlım başımda olaydı, o səhv etməzdim. Yox, yaza bilmirəm heç cür. Qoy toxduyum, biraz qızlara kömək edim, özümü toplayıb yazaram. Bu müddətdə yenə ara-sıra görüşmüş, etibarın maşınında dəniz kənarına getmişdik. Etibar yenə dadlı-dadlı sözlər pıçıldamış, məni öpmüşdü. Martın 17-sində məni yenidən bacısı Billurənin evinə apardı. Qəribəsi o idi ki, bacısı evdə yox idi. Etibarın açarla qapını, açlığını gördükdə dərhal vəziyyətdən agah oldum. Çıxıb getmək istədim, ancaq yalvarışları, üstəlik də sevgim mənə güc gəldi. Yenə süfrə açılmışdı. Yedik, şampan içdik, rəqs elədik. Rəqs edəndə gözü barmağındakı Talıbın üzüyünə sataşdı, laha qoydu. Dedi ki, çıxar bunu. Dedim, çıxarmayacağım. Hətta dartıb zorla çıxarmağa da çalışdı, amma imkan vermədim. Heç özüm də bilmirəm bu üzüyü barmağımda saxlamağın nə səbəbidir. Elə bir üzükdə tilsim var, cadı var. Bax, deyirəm, indi çıxaracağam. Nəsə olur, başım qarışır. Bir başqa vaxtda çıxarmaq istəyəndə düşünürəm, əşi, qoy bu dəfə qalsın. Sırtıq olanlar görüb yaxınlaşmazlar. Bir dəfə hətta dartıb çıxarmaqda qərarlıydım, sanki barmağım şişdi, üzüyü buraxmadı. Yenə etibardan hərimi nə zaman alacaqlarını israrla öyrənməyə cəhd elədim. Köks ötürdü, dedi, rəhmətə gedənimiz var. Baş ona qarışıb, yoxsa anam gil çoxdan gələrdi.
yine Skype'ı koştu, anasıyla danıştım. Anası mücrüdən elə bir komplekt çıxarıb göstərdi ki, ağlım getdi. Dedi, canım, gəlinim, bu sənindir, brilliantdır. Yastan çıxaq, gedəcək yerinizə. Bundan sonra laf şənləndim. Etibardan məsafədə oturmağı da yığışdırırım. Hətta gecə yataqxanaya da getmədim. Gecədən xeyli keçmişdi. Biz yataqda idi. Etibarın pıçıltıları eşidilirdi. O öpüb oxşamaqla kifayətlənmək istəmir, mənə sahib olmaq istəyirdi. Onsuz da mənim olacaqsan. Bir gün tez, bir gün gec. Yox, olmaz, eləmə, deyə onu rədd edirdim. Qurban olum, axı, mənimsən. Bax, bu xoşbəxt gecədə, kimizə məxsus bu gecədə sən mənim qadınım olacaqsan. Yox, yox, Allahım, bu necə dadlıdır, şirindir, qadınım, gələcək uşaqlarımın anasısan sən. Qorxuram etibar, anangil hərimi almayınca rahatlana bilməyəcəm, səsini qaldırdı. Dəlinin biri dəli, niyə rahatlanmırsan? Yəni, anam o boyda arvad durub səninlə zarafat edib, Quran gətir, əlimi basım ki, hələ heç kimi sənin qədər istəməmişəm. Sən mənim canımsan. Elə bilirsiz, gətirmədim, durub getdim qonaq otağında, gördüyüm üstü qızıl hərflərlə yazılmış yaşıl üzlü Quranı gətirdim. Əlini basıb and içdi ki, məni aldatmır, həqiqətən də sevir. Bədənimə xoş gizilti yayılmışdı. Öpüşləri bədəninin təması içkidən aldığım sərxoşluğun dərəcəsini 2 qat artırmışdı. Ona sehirli sözlər pıçıldayırdım. Səni sevirəm etibar. Həyatım qədər, həyatımdan da çox. Taleyimi sənə etibar eləyirəm. İnanıram ki, sən mənim etibarlım olacaqsan. İnatla bəkarətimə toxunmaq istəyirdi. Deyirdi, indi qadınım olsan, iş işdən keçsə, anan gildə çıxılmaz vəziyyətə düşərlər. Dərhal bizi nişanlayar, toyumuzu yubatmazlar. Müəyyən müddətə kimi müqavimət göstərib üstünə suallar yağdırdım. Nişansız, filansız bu cür görüşməyimizi valideynlərinin pis qəbul edəcəyindən narahatlığımı dilə gətirdim. Dedi, keçmişin qalığı kimi düşünmə, biraz müasirləş. Onu da dedi ki, məni yaxınına qoymamağından şübhələnirəm. Ürəyin hələ də o tolikdədir, Talıbı belə adlandırırdı. Hətta onu da dedi ki, məni itələməklə özündən soydursan. Bax, ən qorxduğum budur. Birdən məndən soyar, meylini başqasına salar. Gör, nə qədər başına fırlanan var. Mən onda neyliyərəm? Yenə də məni heç vaxt atmayacağını dönə-dönə and içdirdim. Sonra duruş gətirə bilmədim. Bədənimin bütün ixtiyarını ona verdim. Ona, gələcək ərimə. Nə həmin günün səhəri, nə də növbəti bir neçə gündə gündəliyimə bir şey yaza bilməmişəm. Heç cür özümə gələnmirəm. Tutduğum hərəkətin suçunu hiss etdikcə məni dəhşət bürüyür. Yatsam, yuxuma da girməyəcək bir hadisənin baş verməsi o qədər ani və gözlənilməz olub ki, bizi bəzən beynimiz deyil, hisslərimiz idarə edir. Ayvanda da gec olur. Düzdür, etibara inanır. Onun həyat yoldaşı olacağıma bir damcı da şübhə eləmirəm. Anasıyla da danışmış, komplektimi də görmüşəm. Ancaq hər halda nişansız, toysuz qəfildən yatağa girmək, buna qərar vermək məni üzür. Etibarın gətirdiyi dəlil indi mənə çox yersiz, qeyri-inandırıcı görünür. Necə yəni qadınım olsan? İş işdən keçəndən sonra anam gil çıxılmaz vəziyyətə düşüb toyumuzu yubatmazlar? Düşünülməmiş atdığım bu addım peşmançılığını çəkirəm. Baxdığım teleserialların qəhrəmanlarına bənzəmək, sadəlövlüyü, sevginin hər şeydən güclü olması barədə kitablardan oxuduğum dürlü cümlələr, varlı bir ailənin gəlini olacağım xülyası mənim üçün səhv bələdçi olub və ən dəhşətlisi, hətta etibarla yatağı böləndə belə Talıbın üzüyünü barmağımdan çıxara bilməmişəm. Üzük hər şeyi gördü. Bəlkə də mənə qarğış döktü. İndi elə bil, barmağım alışıb yanır. 21 Mart 2008-ci il. Bugün həyatımın ən dəhşətli günü oldu. Bayramım qara gəldi. Hə,
hələ də anlaya bilmirəm bu zərbəyə necə duruş gətirdim, necə dözdüm. Sübh tezdən ayrılmışdım. Qızlar hələ yatırdılar. Yerimin içində rahatsız halda yenə martın 17-sində elədiklərimin ağrısını yaşayırdım. Özümə gələ bilmirdim. Heç gün orta başlayacaq şənliyimiz barədə də düşünmək məni uğundurmurdu. Kətdə etibarla yaxınlığımdan xəbər tutsalar, necə həngamə qopacaq, iraq olsun, atam bilsə ki, artıq bakirə deyiləm, mənim başımı kəsməzmi? Özü də bu axşam bayramlaşmaq üçün talıb bura gəlməli idi. Başqasının istədiyimi ondan necə gizlədəcəkdim? Fikirlər başımı ağırlaşdırmışdı. Bu yandan da Əmrahın qəmli əski mahnıları məni üzdükcə üzdürdü. Yox, yaza bilmirəm, göz yaşlarım heç cürə imkan vermir. Qızlar durub səhər yeməyini, naharı hazırladılar, amma iştahsız idim. Heç nə yemədim, saat 11 olardı. Qapı açıldı, bağlandı, otağa bir qadın keçdi, qızlarla nəsə danışdı, sonra yatağıma yaxınlaşdı, salam verdi. Yalnız bundan sonra hər şeyi biganə halımla gələnin kim olduğunu dərk elədim. Dərhal içimdə nəsə qırıldığını duydum. Etibarın bacısı bir Lore idi. Deməli, nəsə olmuşdu. Azarlamam sanki xanım qız, soruşdu. Gülümsəməyə çalışdım. Yox, elə belə uzanmışam. Xeyirdir, etibara nəsə olub? Dikəlib qalxdım. Çarpayımda əyləşdi. Məni məhv edən, axırımı gətirən sözləri söylədi. Anam bacım, mən bura səni qəflət yuxusundan oyatmağa gəlmişəm. Bu qızlar da yəqin bizim özümüzünkülərdir. Qoy onlar da eşitsin. Mənim evimdə olmuşsuz, pastelimdə yatmışsınız. Etibar o evə çox qız gətirib. Gözüm qaraldı, çarpayıya çöktüm. Bilnurə danışmaqdaydı. Görürəm ki, sən o birilərdən deyilsən. O birilər gələn kimi yatağa yıxılırdılar, amma sən 2 saat nağıl söylədin. Üstəlik Skype falan hoqqası. Elə məni bir gün əvvəldən pişim-pişim eləyəndə ki, Billur, yalandı ki, güya bacımsan. Dəhşət içində sözünü kəsərək soruşdum. Deməli, siz onun bacısı deyilsiniz? Nə bacı, ay ana, mən onun xəzikasıyam. Gündə birini gətirib yıxar pastelimə. Yaxşı pul verir, dinə bilmirəm. Ancaq səni soraqlayıb qəflət yuxusundan oyatmaq üçün tapdım. İstəmirəm cəhənnəmə vasil olum. Deməsinlər ki, Billuri alçaq adamdır. Nəsə demək istəyirdim, ancaq ağırlaşmışdım. Dilim sadəcə topuq vururdu. Ürəyim şiddətlə döyünür, gözlərim tamam qaralırdı. Billuri isə danışmaqda idi. Atası pul göndərir, bu da puldan qəhvə-qühbəyə xərcləyir, nəşəyə xərcləyir. Bivec övlad. O boyda kişinin oğludur, ancaq narkuşadır. Rayonda arvadı, 2 də uşağı var. Nə? Bircə bu olmayaydı. Bircə bunu deməyəydi. Nəfəs almağım sanki kəsildi. Ağzım köpükləndi, gözlərim hədəqəsindən çıxdı. Qəfil çarpaydan yerə yıxıldım. Yazıq qızlar bəq qorxublarmış, hətta yataxana komendatını qonşu qızları harayınıyıblarmış. Mən alincaya qədər o dünyaya gedib gəliblərmiş. Yaxşı ki, talıb gələsi olmadı. Bu halımla onun qarşısına necə çıxacaqdım? İndi neyliyim? Bu nə iş idi gəldi başıma? Necə özümü bədbəxt elədim, mən külbaş? Nə günə kimi sabahımı görə-görə yaşamışam? Yolunu aydın görən, istiqamətini bilən yolçu heç vaxt çətinlik çəkməz. Rahatca gedib mənzil başına çıxar. Təəssüf ki, daha sabahımı görə bilmirəm. Qatı duman bürüyüb qarşıma. Jurnalist. Əslində, gündəliyi oxumaq çox çətindir. Zeynəbin xətti qarışıqdır. Əksər cümlələri dolaşıq, fikirləri aydın deyil, bəzən əhəmiyyətsiz bir şeyi uzun-uzadı təsvir edir. Bəzən isə ən vacib məqamların üstündən sükutla keçir. Üstəlik, nəm yerdə qalması bir neçə səhvəni tamam zay halına salıb, yazılanlar pozulub. Bununla belə işdən gələn kimi gündəliyə sarılır, gecə yarıya dək oxuyur, sonunda axırına çıxmağa çalışıram. Gecə saat 2-dir. Adətən bu saata dək gündəliyi oxuyub yatağa girirəm.
Yuxum gəlir, göz qapaqlarım qeyri-ixtiyari yumulur. Yatmaq istəyirəm, amma həm də Zeynəbin əhvalatından qopa bilmirəm. Həyat deyilən bir şeydə nizamlı gözlənilən sabit heç nə yoxdur. Hər şey qeyri-müəyyən, qarışıq, qəfildir. Bir-birini öncədən tanımayan adamların müvəqqəti ünsiyyət zəminində biri digərini hədəfə alır. Müəllim kimi hədəfə alır, onu biliklərini sirrinə yerləndirmək əvəzinə öz qeyri-mükəmməlliyi, savadsızlığı səbəbindən boş yerə vaxtını və illərini əlindən almaqla savadsız edir. Həkim kimi hədəfə alır, öz təkəbbürü qeyri-peşəkarlığı sayəsində düzgün olmayan diaqnozla yaxud səhv müalicə yolu ilə həyatına təcavüz edir. Sürücü kimi hədəf alır. Mənzil başına yetirmək əvəzinə öz diqqətsizliyi, naşınlığı sayəsində ölüm təhlükəsizliyi ilə üzləşdirir. Daha qorxulusu ilə budur. Bir-birini öncədən tanımayanların daimi ünsiyyət zəminində də biri digərini hədəf alır. Bu dəfə dost kimi, sevgili kimi, həyat yoldaşı kimi, qurbanlarının həyata ümidlərini tapdıyır, yaşamaq istədiklərini boğub öldürürlər. Bu hallar öz iradəsindən asılı olmayaraq baş verirsə, yenə buna bir təhər bəraət qazandırmaq mümkündür. Elə də olur ki, bunu öz iradənlə edirsən. Zeynəb sadəlövdürmü? Məncə həddən artıq. Etibar onun yalançı ana bacısı bu işə də səbəbkardır. Günahkar yox. Nə olursa olsun, gərək Zeynəb aldanmayaydı. Ehtiyat edəydi. O bilməliydi ki, böyük şəhərdə yaşamaq qanunları kənddəkindən fərqlidir, sərtdir, çətindir. Duruş gətirmək üçün orada əksər insan maskalanmağa məcbur edir. Yuxum necə gəlir? Yox, mütləq davam etdirməliyəm. Maraqlı yerində qalmışam. Heç olmasa 22 mart gününü başa çatdırmalıyam. Onsuz da sabah bazar günüdür. Yuxum qaçsın deyə hamama girib üzümə su vururam. 22 mart 2008-ci il. Gecə səhərə kimi ağlamışam. Hətta elə hissiyatım yaranmışdı ki, göz yaşlarım qurmaq üzrədir. Heç bilmirəm gözlə mədənin arasında əlaqə varmı, ancaq gözümün yaşı qurumasın deyə bolluca su içirdim. Talıb bugün səhər tezdən gəldi. Anası yazıq gəlininə iri bir zənbil bayram sovqatı, şəkər bura, paxlava, qoğal, qoz fındıq, boyanmış yumurta göndərmişdi. Bir ətir, bir də paltarlıq ipək parçada qoymuşdu üstünə. Məni rəngi abazmış halda yataqda görəndə az qaldı dəli ola. Arzu ilə Sevda başa saldılar ki, qorxulu bir şey yoxdur, sadəcə özümü soyuğa vermişəm. Ayrıca Talıb 20 manatlıq cin kontur da verdi mənə. Başımın üstündə durub əlini alnıma qoydu. Zeynəbim, eşidirsən məni? Çətinliklə dilləndim. Hə, eşidirəm. Niyə xəstələndin, əzizim? Axı, bilirdin ki, gələsiyəm. Nə bilim. Qızlar onu çay süfrəsinə dəvət etdilər. Çay içə-içə, yerli yataqlı məni kənddəki vəziyyətlə agah etməkdə idi. Güya elə o haldaydım da. Hamının salam duasında çatdırdı. Bir az da işdən gücdən danışdı. Digər nələr söylədiyinin fərqində deyildim. Sonra bir təhər durdum. Billurənin gəlişi məni ölümcül hala salsa da qəfildən özümü toxtamağa məcbur etdim. Talıb xəstəhallığımın, soyuqluğumun səbəbini bilməməli idi. Soruşdu, heç mi mənimlə gəzməyə gedə bilməzsən? Gülümsəməyə çalışdım. Sabah gəzərik də. Sabah qayıdıram axı. Nə tez? Bəs bayaqdan nə danışıram? Yaxşı iş tapmışam. Çoxlu qapı pəncərə sifarişim var. Əlimə xeyli maya gəlib. Ardı da gələcək. Sən öz canın, dur gedək. Sənə sürprizim var. Nə sürpriz ola bilərdi ki? Sürpriz mənim harama yaraşır. Dirəniş göstərəmməyərək, halsız da olsam getməyə razılaşdım. Nə biləydim ki, qarşıda məni nələr gözləyir. Geyinib keçinib, ona qoşularaq yataqxanadan çıxdım. Gəzə-gəzə 28 may metrosuna gəldik. Bayram bitsə də, hələ də həyətlərin birində uşaqlar tonqal tədarükü görürdülər. Gecə nəhək tonqal qalanacaqdı demək. Qəfil qəribsədim, kəndimiz üçün darıxdım. Söylədim, indi kənddə bir burç atlasındır ki. Sonra iki qat qəhərlə, kənddən, evimizdən ötürü burnumun ucu göynüyür,
dedim. Kənddəki Novruz axşamından danışıb məni lap umsundurdu. Uşaq bəzəmək, 7 tonqal üstündən atlanmaq, qurşaq tutmaq, qapılara torba atmaq, hamısı birer-birer gözümün önündə canlandı. Qoluma girməyə icazə istədi, qoymadım. Görüb eləyərlə, yaxşı deyil, incidi. Onsuz da mənim səndə, ki mənə? Belə deyəndə bir ah çəkdim. Yeraltı keçiddə söylədi ki, bütün bu ayları qul kimi işləyib pul yığmışam. Bu ayrılıq mənə çox şey öyrətdi. Tezliklə evlənməli olduğumuzu başa düşdüm. Aprelin 5-i gəlib sənə aparacam, dedi. Təəccübləndim. Hara aparmaq istəyir ki məni? Dedi kəndə nişanımız olacaq. Dərhal da toyumuz. Ayaq saxladım. Dəhşətə gəldim. Talıbın belə tezliklə mənim bu durumumda qərar qəbul eləməsi heç yerinə düşmədi. Axı sirrimi gizləyib hansısa bəhanə ilə ondan uzaqlaşmaq fikrində idim. Nə danışırsan, sən dəli olmuşsan, deyə hıçqırdım. Metroya girdik. Memara cəmidə düşdük, sakitcə məni özü ilə aparırdı. Üzündə elə bir xoş ifadə vardı ki, dəqiq bilirdim, bir vaxtlar ikilikdə xəyal etdiklərimizə bir addım yaxınlaşdığını duyduğu üçün bu cür alışıb yanır. Kaş indi gəlməzdin, 5 gün öncə gələydin talıb. Həyatımı məhv olmaqdan xilas edəydin. İndi isə gəlişinlə çətin vəziyyətimi lap çıxılmaz elədin. Moskva unvermağına daxil olduq. Burada boy-boya qızıl brilyant vitrinləri düzülmüşdü. Təntənə ilə dedi. Hansını istəyirsən seç. Bilirdim ki, bunu edəcək. Ancaq olmazdı. Əsla olmazdı. Talıb, qurban olum, nə toy, nə üzüy, mən hələ oxuyuram. Axı, bu mümkün deyil. Niyə mümkün deyil, Zeynəb? Pulum var, toy edib, biraz kətdə qalandan sonra köçürüb Bakıya. Ev kirayəliyib, yaşayırıb. Sən oxuyursan, mən işləyirəm. Sonra isə mən də girib ya qiyabidə, ya da axşamda oxuyacam. Yavaş-yavaş pul yığarıq, rahat bir ev alarıq, uşaqlarımız olar. Seç, seç üzüyü. Barmağımı göstərdim. Kətdə bu göy qaşlını vermişdin də mənə. Üzüyə baxmadan, o elə belədir, adidir, indi qızılını alırıq, söylədi. İnad elədim. Yox, talıb, yox. Səbəb tələb etdi. Axı, niyə Zeynəb? Yazıq canım. Kətdə xalam gelin videosuna baxdığımız yeşil çantı filmlərindən birində o qədər gözyaşı tökmüşdüm ki, Bahar adlı qız kasıb sevgilisi ola-ola bir varlı tərəfindən ləkələnir. Sevgilisi onu gəlinlik paltarı almaq üçün mağazaya aparanda da bu gəlinliyi bir namuslu qıza al, mən ləkələnmişəm söylüyür. İndi bir vaxtlar acıdığım Baharın halındaydım. Nə qədər çalışdım, sirrimi bəyan etməyim alınmadı. Əl çəkmədi ki, çəkmədi. Hönkürərək dedim. Talıb, qurban olun, bağışla məni, mən başqasını istəyirəm. Yerindəcə quruyub qaldı. Az sonra dediyim sözləri mənə təkrarlatdı. Bayaqdan xoşbəxtlikdən alışıb yanan üzünün necə dəhşətli ifadə aldığını hər cür təsəvvür edə bilməyəcəyim. Ancaq dili tutulmuşdu. Kim də bilməsə, mən yaxşı bilirəm insanın həyatını sındıran xəbəri necə həzm etməyini. Haçandan açana dili topuq vura-vura soruşa bildi. Bəlkə bu yalandır. Bəlkə sən vaxtsız evlənmək təklifim üçün bəhanə gətirirsən. Hönkürə-hönkürə, yox talıb, bu həqiqətdir, dedim. Ətrafdakı adamlar bizə baxırdı. Ancaq susası, sakitləşib, burdan aralanası halda deyildik. Səsini biraz da qaldırdı. Bəlkə bu ötəri hissdir, keçib gedəcək. Mən uzaqda olmuşam, təsadüfən birinə meyil etmisən, axı indi yanındayam. Qolumdan yapışdı. Kərpətin kimi qolumu sıxan barmaqlarını çətinliklə qopara bildim. Yox talı, bu ötəri bir his deyil. Bir də ki, yenidən qolumdan yapışdı. Nə bir də ki, mən sənsiz yaşaya bilmərəm Zeynəb. Divin canı Şuşada olduğu kimi mənim də canım səndədir. Axı sən bura gələndə ölsən torpağınam, qalsan səninəm demişdin. Əhdini nə tez unutdun? Tök bir daşa təyindən Zeynəb. Üzümü yana çevirdim. Yox talıb, daha gecdir. Kəlimələr bir an sonra nə deyəcəyim və öldürücü kəlimələrin xəbərdarlığı kimi səsləndi. Onun jurnalist
Her şeyin nizamlı olması, her şeyin darmadağın olacağına kadar ki bir mühletdir. Gerek o nizamlı günleri göz doyusunca yaşayasın. Sessizlikdir. Necə bu istirahat günündə gələn olmayıb bizə. Anam da məni qaldırıb yeri yığmayıb. Gözümü tavana zilləyirəm. Mənzilimizin təmirə ciddi ehtiyacı var. Aboylar bəzi yerlərdə şişmiş və qopub. Qapı pəncərə rənglənəsidir, amma yaxşı ki, tavan hələ sıradan çıxmayıb, ağappaqdır. Orada nəyisə bəzədiləcək nəkə yoxdur. Zeynəbin başına gələnlərə təəssüflənirəm, amma indiyənə də oxuduqlarımdan sonra baş verənlərin yanında heç bir olduğunu da duyuram. Hiss edirəm ki, bu bir kənd qızının şəhərdə varlı birinə uyaraq kasıb sevgilisindən ayrılması, ləkələnərək atıldıqdan sonra isə intihar etməsi bəsitliyində senari deyil. Daha baş gicəlləndirici, daha ağla sığmayandır. İçimdə bax elə bu dəqiqə Zeynəbin anası ilə danışmaq, hal əhvalını sormaq keçir. Eləcə də arzuyla, sevdayla, hətta lap yanayla da. Talıbla görüşmək istəyim isə lap şiddətlidir. Elə indi gündəliyi oxuyub tamamlamamış görüşmək, onun gözlərinin içinə baxmaq, içimdəki cavabsız sualları tapmaq istəyirəm. Yerimdən durub ətrafa göz gəzdirirəm, telefonumu axtarıram. Televizorun üstündəymiş. Görən çox erkən deyil, 09:42. Zeynəbin anasını yığıram. Alo, Dilbər xanım? Bəli, bəli, Tural müəllim. Nə bildiniz mənə? Nömrəni telefonun yaddaşına yaza biləcəyi ilk anda ağlıma gəlmədi. Sizi tanıya bilərəmmi? Zeynəbdən bir xəbər var. Sən demə, heç yazmayıbmış da, sadəcə səsimdən tanıyıb. Yazıq qadın, hər an xəbər gözləyir. Yox, hələ ki bir xəbər yoxdur, ancaq ümid edirəm ki, olacaq inşallah. Necəsiz, neyinirsiz? Necə olasıyam? Cansız bədəndir də gəzdirirəm. Artırmadayım. Artırmada? Soyuq deyil. Olsun da, vərdiş eləmişəm Tural müəllim. Elə özüm sizə zəng vuracaqdım. Zeynəbin əşyalarını istəyirəm sizdən. Gündəliyi, məktubu, çamadanı, bir də dediyiniz qıfılı. Qoy, özümdə qalsın, bədbəxt balamdan yadigar. Ancaq düzü bilmirəm onları mənə necə çatdıra bilərsiz. Zeynəbin əşyalarını səyyətdən götürdüyüm gün aparıb iş otağıma qoymuşam. Bircə gündəliyi evə gətirmişəm. Narahat olmayın, Dilbər xanım. Gündəliyi oxuyub tamamlayım, bir yol tapıb hamısını sizə çatdıracaq. Bir qədər susduqdan sonra bu susqunluq anlarında mən həmin artırmada dolambac yollara, libassız ağaclara göz qoyuram. Soruşdu. Şəxsiyyət vəsiqəsi, tələbə bileti bunlar dəqiq yoxdur. Yoxdur, deyib içimi çəkirəm. Doğrudan da görəsən sənədləri hanı Zeynəbin? Tural müəllim, bəs o qıfıl nə qıfıldır elə? Dəhlizdən anamın səsi gəlir, telefonla danışır. Qulağım dərhal alır ki, yenə kimsə mənim evlənməməyimdən gireylənir. Adi, balaca asma qıfıldır. Onu neynirmiş görən. Qıfıl deyəndə adamın ağına ilk gələn cadu biti olur. Babalı yumaq istəmirəm, bəlkə cadulanmış qıfıldır. Nə deyim, valla. Əlbəttə, əminəm ki, bu qıfılla Yananın Karlov körpüsü ilə bağlı söhbət arasında əlaqə var, ancaq bu barədə Dilbər xanıma hələ heç nə demirəm. Yenə bir müddət sonra oradan-buradan söhbət edib xudafizləşirik. Əməkdaşımız Rafim zəng vurur, deyir ki, Rüfət adlı məmur oğlunun yeni görüntülərini əldə edib. Çox gözəl. Bizim işin heç şənbə bazarı da olmur. Toplaşmalıyıq ki, görək bununla bağlı nəyimiz var, nəyimiz yox. Övladları ilə bağlı məmurlara prezidentin iradı gördüyü tədbirlər də barədə yer alacaq. Bəzi məmurlar övladlarının sosial şəbəkələrdəki hesablarını, avtomobillərini, varidatlarını reklam eləmələdilər də. Gərək belə ola. Atam yenə işdədir. Yəqin evdə yoxdur. Anam artıq sevimli görüşəsindədir. Mətbəxtə qurdalanır. Bir balaca televizor var yanında. Ali təhsilli müəllimdir. O vaxt ki, Api Lenini bitirib. Digər ailə qurandan sonra atamın yaşlı valideynlərinə qulluq edib, sonra biz övladları dünyaya gəlmişik, heç cür işləməyib. Yəqin ki, bu istirahat günü ilə bağlı nəsə planları var. Tutalım, hansısa üzünü çoxdan görmədiyimiz qohumumuz gilə getməliyik. Yaxud nəsə bir xeyir-şər məclisinə təşrif aparmalıyıq.
Sorğu suala tutulmamağım üçün sakitçe evdən çıxıram. Düşüb elmlər akademiyasına tərəf səhər yeməyini yeyə-yeyə gedirəm. Hələ saat 3-ə çox var. Talı bıyığıram, cavab vermir. Nə vaxtdır ki, 06-nı düz blokumuzun ağzında saxlayırdım. Dünən gecə 20 tutmuşdular. Buna görə də məcburam paralel binanın həyətində saxlamışam. Ağappaq rəhli avtomobilimizə yaxınlaşıram və gözüm orta blokun ikinci mərtəbəsindədir. Gülümsəyərək başımla salam verirəm, əli ilə işarə edir ki, yuxarı çıx. Barmağımı biləyimə toxundururam, yəni vaxtım yoxdur, tələsirəm. Onda əlini qulağına tutur, yəni telefonu götür. Dərhal zəng gəlir və telefonu götürürəm. Giləylənir. Niyə gəlmirsən, zənglərə cavab vermirsən, maşını da daha burada saxlamırsan, daşsan, dəmirsən, belə duyğusuz, hissiz olduğunu bilmirdin və s. Dəhşətli iş rejimi açıqlayıram və əlavə edirəm ki, və özümdən asılı olmayan işlər var. Yaxşı işində ol deyib sağollaşır, əlaqəni kəsir. Demək ki, incidir. Ləman qarayanız, suyu şirin incə bir qızdır. Məndən 2 yaş kiçikdir, hardasa bizim nünüşlə yaşı olan yeyilməli bir qız da var. İkilikdə yaşayırlar. Həyat yoldaşından boşanıb, skripka müəllimidir. Tanışlığımızın maraqlı tarixçəsi var. Mən piyada olanda da, avtomobil idarə edəndə də ətrafa gəlib gedənlərə baxan deyiləm. Bir əhvalat olmasaydı, bəlkə də heç vaxt ikinci mərtəbədə müntəzəm olaraq mənə göz qoyan Ləman adlı xanımın varlığından xəbər tutmazdım. Onun həyat yoldaşıyla yenicə boşandığı, mənim də günayla yenicə ayrıldığım dönəm idi. Bir səhər nə illah elədim, 06-nı işə sala bilmədim. Yaxşı ki, taksi sürücüsü işləyən bir dayı yaxınlaşıb, mühərrik xananı gözdən keçirdi. Və bir müddət sonra avtomobili işlə kəla saldı. Dayıya minnətdarlığımı bildirib sağollaşsam da, əlimin mazuduna baxa-baxa xeyli yerimdəcə qaldım və evə qayıtmağa nə həvəs, nə də bax yox idi. Gəlin, əlinizi bizdə yuyun. Səsdən diksindim. Düz başımın üstündəki pəncərədə Ləmanı gördüm. Dərhal ürəyimə yatdı, simpatiyam ona oyandı ona. Mən qadınları iki yerə bölürəm. Özünə çəkənlər və özündən itələyənlər. Ləman özünə çəkənlərdəndir. Boyun qaçırdım, düzdür, ancaq bu göydən ikinci mərtəbədən düşmüş təklif o qədər də yerində edilmişdi ki, imtinanın könülsüz, saxta siması dərhal sezildi. Gəlin, gəlin, deyə Ləman bir daha məni çağıraraq mənzillərində dağ sabını ilə yuyulmuş yaxşıca əlimi yumağı xahiş elədi. Üstəlik, üşüdünüz, qızınmaq üçün mütləq çay içməlisiniz. Təklifi ilə bir stəkan pürrəngi çay içməyimi də təmin etmiş oldu. Növbəti günlərdə hər dəfə avtomobilimi görəndə onu pəncərədə görməyə artıq adət etmişdim. Xəfifcə gülümsəyə-gülümsəyə bir-birimizlə başla salamlaşırdıq. Zəng gəlir, anamdır. Danlayır ki, bu da təzə hoqqadır, nahar eləməmiş göz bağlayıcı kimi evdən çıxırsan. Onu tələsik işə çağırmağımla bir təhər inandırıram. Ardınca da talıb yığır məni deyir, bu nömrədən zəng gəlib. Bayaq yığmışdım axı onu. Kim olduğumu, məramımı başa salıram. Dərhal tapılmış gündəliklə bağlı Dilbər xanımla televiziyaya gəldiyini, sonrakı günlərdə Dilbər xanımla sevindirici bir xəbər öyrənə bilmədiyini söylüyür. Sanki içində bir ümid qığılcımı peydə olur. Zeynəbdən xəbər varmı? Soruşur. Amma onu məyus edirəm. İş yerinin ünvanını öyrənib, gün səhər nahar etdikdən sonra 9-cu mikrorayona tələsirəm. Taxtadan qapı düzəldir. Dəzgahın kəsicilərinin hərəkətlərini izləyir, əmələ gələn yongarları silib təmizləyir. Məni görəcək dəzgahı cərəyan şəbəkəsindən ayırır, əllərini masa üzərindəki çirkli dəsmalla silib yaxınlaşaraq görüşür. Təklif edir ki, bir tin aralda çay evi var, gedib çay içək, söhbətləşək. Belə də edirik. Və gəlib otururuq. Limonlu, kəkli köklü çay sifarişidir. Soruşur, bergamot ətirli olmasan? Cavab verirəm ki, olmasın. Çaypaylayan gənc çox keçmədən çayımızı gətirib masaya qoyur. Diqqətlə Talıbın üzündə
göz gəzdirirəm və üzü tüklü gözlərinin dərinliyi hiss olunur. Öncə gündəlikdə Zeynəbin nə yazmasını maraqlanır, oxuduğum yerədək əsas hadisələrdən söz açanda haldan hala düşdüyünü sezirəm. Etibarın adı çəkiləndə necə qəzəblənirsə, yumruqları düyünlənir. O yazıq qızı, o uğraş məhv elədi, söyləyib hayqırır. Arada da zəng vurub nəsə xahiş edən həyat yoldaşını acılayır. Bir müddət susuruq. Çaya marçıltı ilə qurtumlayıb siqaret yandırır. Üstünü aç gözlüklə ciyərlərinə çəkir. Mən də siqaret yandırıb çəkməyə başlayıram. Son günlər siqareti azaltmışam. Tamamən tərgidəsiyəm. Talab pıçıldayır. Mən Zeynəb üçün hər şeyimdən keçdim. Hətta o boyda həngamədən sonra onu qəbul elədim. Amma o... Qəbul elədiniz? Deyə heyrətlə soruşuram. Axı gündəlikdə hələ hadisələrin həmin dövrünə gəlib çıxmamışam. Necə də maraqlıdır. Demək, etibarla aralarında baş verənlərindən sonra Zeynəb yenidən Talabla qovuşur, sonra da yenidən ayrılır. Deyirdim də, bu əhvalat nədirsə baş gecəlləndirmə dərəcəsində maraq doğrucudur. Talab yenə danışır. Kəndlərinin ayağındakı füsünkar gözəllikli, qırx qız təpəsindən, aşağıdakı dipsiz yarğandan söhbət açır. İlk görüş yerləri olan bir-birinə ürək açdıqları həmin dəli gözdən iraq bir yeri bəs verir. Orada gül gülü, bülbül bülbülü çağırırmış. Deyir, hər dəfə orada görüşəndə sadaqət andı içirdik. Deyirdik, hansımız əhdimizi pozsaq, o yarğana yem olaq. Çay paylayan oğlan ikinci çayniki gətirir stəkanlarımıza çay süzür. Bu nədir? Yenə gizli nömrədən zəng gəlir. Arası kəsilmədiyini görüb zəngi qəbul edirəm. Yenə Vəhabi məsələsidir. Görəsən, xırıltılı kişi səsi eşidilir. Tural Gündüzlü? Bəli, kimdir? Mən Rüfətin əmsiyəm. Eşitdim, onu televiziyada göstərmək istəyirsiniz. Gəncdir. Biraz taytuşunun qabağında lovğalanıb. Güya bir neçə maşını var. Hamı bilir o ailəsi. Elə ailə deyil, Rüfətin atası vəzifəsindən asılı olmayaraq zəhmətkeş sadə insandır, maaşla dolanır. Rüfətin maaşı falan yoxdur. Bağışlayın, adınızı demədiniz. Nə dəxli var, elə Rüfətin əmsi kimi tanıyın. Rüfətin əmsi məlumunuz olsun ki, bizdəki dəqiq faktlardadır, yoxlanılıb. Səsini xeyli qaldırır. Tural Gündüzlü, sən deyəsən söz eşitmək istəmirsən. Mən sənə bir kəlmə deyirəm, Tural. Rüfətin adını çəkməyəcəksən. Mən də səsimi qaldırıram. Çəksəm nə olacaq ki? Mən sözümü dedim, indi özüm bil. Zəng edən əlaqəni kəsir. Dərhal qanım qaralır. Talab o qədər xatirələrə alidə olub ki, əhvalımın dəyişdiyini belə duymur. Novruz bayramında Zeynəbgilin damından içəri torba atarkən az qala yıxılmağı, kənd qızlarının bulaq başında onları ikilikdə qoymaları, birlikdə avdı dayının tut ağacına dırmaşıb tut yemələri, Zeynəbin ona yazıb yolladığı sevgi dolu bəndləri, qoşa çınarın altındakı ayrılıq görüşləri. Danışmaq istədiklərin hamısını danışdıqdan sonra susur. İlahi, bu cür sevmək mi olar? Ailəsi körpə övladı var. Babat güzəran qurub, ancaq ona xəyanət edən, onu tapdalayıb keçən, üstəlik də illərdir öldüsü, qaldısı bilinməyən bir qızdan ötürü sevinib gülən bir yasa batıb. Həyat yoldaşını da əsla əzizləmir, yerli yersiz acılayır. Etibarla bu görüşmək, onu necə də tapa bilərəm? Hələlik cəmi iki informasiyamız var. Neft Akademiyasında oxuyub, atası da hansısa rayonun məhkəməsində ya da prokurorluğunda işləyir və salam. Gözlərinin içinə baxıb ona suallarımı yağdırmaq istəyirəm. Çayxanadan çıxıb asta-asta Talabın iş yerinə addımlayırıq. Havanın çiskini yağışı kimi üz gözümüzə çilənir. Anonim sən keyfimi necə də pozdu. Talab üzr istəyib marketə girir, əlində siqaret qutusu çıxır. Qutunu açıb siqaret çıxarıb alışdırır, deyir, Zeynəb siqaret iyini xoşlamırdı deyə. Onunla görüşəcəyim günlərdə ciyərim yansa da siqaret çəkmirdim. İndi tam çıplaqlığı ilə duyuram ki, bu insan üçün yalnız keçmiş var. Yalnız qırx qız təpəsi var, bulaq başı var, qoşa çınar var. Yalnız sevgi dolu günləri, Zeynəbi, onun xatirəsi.
Bugün isə yerli dibli yoxdur. Nə iş yeri, nə mənzili, nə qadını, nə körpəsi. Heç üzütüklü dərddən bükülmüş özü də yoxdur. İndiki özü, yalnız keçmişdəki özü var. Qəlbi sevgiyə təşnə, sabaha ümidlə, inamla yaşayan xoşbəxt özü.